Ölkədə anormal istilər davam edir. İnsanlar isti hava şəraitində dənizə çimərliklərə gəlməyə üstünlük verirlər. Hazırda bir çox çimərliklərə insan axını müşahidə olunur. Bugün temperatura çox yüksəkdir. Biz gəlirik dəniz qırağına. Biraz sərinlik üçün. 44 dərəcə istiliyi var. Məcbur olub da, məcbur deyəndə xoşla dənizə yayıb istirahat edirik, çıxıb gedirik ya bura. Yaxşıdır. Suyun temperaturu da əladır. Çimmək yaxşıdır. Dəniz ona görə gəlir ki, dəniz sağlamlıqdır. Zaqar götürürük, qışda da canımız cümrah olur, yaxşı olur. Çox istidir, inanırsınız. Biz də plaja qaçmışıq, güya ki, burada yaxşı olacaq. Evdə oturursan, kondisioner yandırırsan. Uşaqlar da istəyirlər gəlmiş, amma çox istidir, çox. Mən başı gündüz çıxmıram bayraq. Ələ 9 axşamlar. Maskaları giyirik. Maska mütləq. Maskasız çıxmıram o evdən. İsti hava şəraitində istirahətlə bərabər karantin rejiminin qaydalarına mütləq qaydada əməl olunmalıdır. Bir çox çimərliklərdə sosial məsafənin gözlənilməsi ilə bağlı xüsusi lövhələrin də olduğunu müşahidə edirik. Hörmətli vətəndaşlar, çimərli ərazisində ailə üzvləri istisna olmaqla ən azı 2 metr sosial məsafənin saxlanılması tələb olunur. Bununla siz özünüzün və yaxınlarınızın sağlamlığını COVID-19 infeksiyasından qorumuş olursunuz. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə ölkə ərazisində müşahidə olunan günəşli və isti hava şəraiti iyunun 29-una dək davam edəcək. İyunun 30-unda havanın temperaturu tədricən aşağı düşəcək. Ölkə ərazisində hava şəraiti günəşli və isti keçib. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 42 dərəcədək, Naxçıvan Muxtar Respublikasının və Aran rayonlarında 40-42 dərəcədək yüksəlib. Dağlıq rayonlarda isə 31 dərəcədək isti olub. Ölkə ərazisində müşahidə olunan günəşli və isti hava şəraiti iyunun 29-una dək davam edəcək. Cənub-şərq küləyi 29-u gündüz mülayim şimal-qərb küləyi ilə əvəzi olunacaq. Havanın temperaturu bugünlərlə müqayisədə tədricən 4-5 dərəcə aşağı inərək 30-unda 30-34 dərəcə isti olacaq. Anormal istilərdə açıq havada günəş şüaları altında çox qalmamaq, habelə açıq rəngli pambıq parçadan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol mayı qəbul etmək tövsiyə olunur. Qeyd edək ki, Əmək Məcəlləsinə əsasən havanın temperaturu 41 dərəcə Selsidən çox olan hava şəraitində açıq havada və sərinləşdirici qurğular olmayan örtülü binalarda, otaqlarda və digər iş yerlərində bütün növ işlərin görülməsi dayandırılmalı və işçilərə sərinləşmək üçün imkan yaradılmaqla fasilələr verilməlidir.